Əgər bunun nöqsanı varsa, bu həbs edilməlidir, tutulmalıdır. Yəni bir sənətlərdir, o qədər klanlaşıblar ki, bir-birindən qohum, kirvə, qız veriblər, qız alıblar, bəzən onun arvadını alır, bu, bunun arvadını alır. Bunlarda belə bir ciddi bir proses gedir, bu xalq bunu bilməlidir. Bilsən adamı rəyə partdır ki, bugün mən bu dövlətdə yaşayıram. Bu cür biabırçılıq olmaz axı yaxşı. İndi bugün nə olubdur? Niyə bunların yığdıqları milyardlardan vicdanları belə deyək, qabaqlarına qoyub vicdanlarını demirlər ki, gəlin, hərəmizin milyardlarımız var. Hərəmiz 10 milyardlar, 100 milyardlar olan məmur tanıyıram. Heç olmasa o villaların 5-ini sataq, fond yaradaq prezidentə kömək eləyək. Mənim qardaşım qalıb tək, nə eləməlidir prezident?